Salam, hörmətli sosial şəbəkə istifadəçiləri. Mən bugün Cəlilabad rayonundayım. Cəlilabad rayonunda baş vermiş özbaşınalıq, rüşvət və korrupsiya haqqında danışmaq istəyirəm. Belə ki, 2010-cu il təvəllüdü. Ağaş Ömrəli Rəşadoğlu, şəkildə gördüyünüz bu şəxs anadan gəlmə serebral iflizdir. Bu günləri Cəlilabad rayonunda mərkəzi xəstəxanasına, həkim tibb komissiyasında belə xəstələrə yox, rüşvət və korrupsiya ilə sağlam insanların daha da xəstəliyə çıxması, ağır xəstəliklərin ağır nəticə verməsi və dövlətin büdcəsinin belə talanması, ölkə günləri müharibə şəraitində yaşamasına baxmayaraq, ölkənin büdcəsi belə talan edilir. Cəlilabad rayon mərkəzi xəstəxanasında baş vermiş bu özbaşınalıq, rüşvət, korrupsiyaya bu boyda xalq əziyyət çəkir. Bura yığılmış bu xalq, bu cəmaat hamısı rüşvətin, korrupsiyanın qurbanıdır. Belə ki, əlimdə olan bu şəxs uşaq 2010-cu ilin təvəllüdlü Seyid balası, atasız uşaqdır. Vaxtı gən atasını itirməyinə baxmayaraq, bu günlər ağır xəstəliklərin əziyyət çəkməyinə baxmayaraq, rüşvətin, korrupsiyanın qurbanı olub. Cəlilabad rayon mərkəzi xəstəxanasında dəllallarla iş görən bu həkim heyəti hər bir xəstəlik 5000-dən yuxarı pula əvəz edirlər. Cəlilabad rayonunda baş verən özbaşınalıq korrupsiyanın arxasında duran Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdir. Bunu qoy Azərbaycan hamısı bilsin. Xahiş edirəm, bu rüşvət, korrupsiyanı ölkə prezidenti görəsən, siz heç də rüşvətin, korrupsiyanı qarşısını almırsınız. Ölkədə rüşvət olur, korrupsiya Cəlilabadda, Bakıda rekord həddi vurur. Xahiş edirəm, bu yayımı yayımlayın.